Selam cinasız yoldaşlara. Acıda şimdi bir koymuşum, hamamdan bir çıkmışım. Evde soğuktu, kızışmır. Peçeyiz baba kızıştırmır da buharı geçerdi. Buharı gördük eve, evi kızıştırırdı. Götümüz de orada oturduk üstüne kızıştırırdı. Çörek kızıştırırdı. Şot kurudurdu. Gaza kızdırırdı. Bu ne kadar pişirafta ilerledikten bu tür zatı yabzay olur. Halız ne zaten? Bayramımız inşallah mübarek olsun. Nahar sağdı bu video zapt eliyle. Kezi inşallah iltihavil olacak. Bu birisi derdimizden atılacak, o birisi derdi bize. Her el lumuş yok, o tabiat hemen bayramı sayılırken bir yaz. Bayrama göre danışak ama bir bayrama göre has bir söz yoktu. Hemen desem tişrarı sözler değil. Ben namah tez başladım, yüz özüme canım. Cetak Ah bayramda hop, bazı zatlar müştərəkdir. Ama bil insafen çok teyidadı azalıb da o giz ya çərim kimi no paltarlar giyib süfrə başında oturub başmağına baxacaq televizyona. İltihavlı ola sonra baxacaq balıq atıla filan. Oca bir zat yoxdur. Bil iltihavlı özümüz atılacaq. Gecə 12 yağımdadır. Nəmin neçədir? 11 yağımdır, 12 yağımdır. Bilmirəm. Bak, gecə saatte hər iş olar. Ve gerəz iltihavlı olmaq var. Yani acıb bir il olacaq. Üzüsülən nənələrimizin etiqadı var ki, İltihafil olan ləhzə. Her yerde sen, her şəraitin sen, bütün ili başa baş hazır olacaksın. Ve xiyalı rahat olsun, bu taza ile hamamız yatacak. Gez bir qeyrəz o haca. Yani haca daim ol həşər alın bu ləhzə, o saatte gecə. İstapan start teknikin qabağa apara apara, həvvül halına oxuyacak o saatte. Özü geçerli de həvvül halına oxuyor, oxuyor, kişi xob yubana, arvat da çözün getirir. Hazanın videosunu burada qorumulaş, baxabilirler. Qəbliki bayramdakı, geçen bayramda tutmuştum dolmuşu olayda ki baxmayıblar. Burada üstte vırıb dıngı baxabilirler. Bir bayram abi ya çətindir. Haza geçer. Həvvül halına oxuya oxuya. İstapan istart mərhələ qabağa apara apara. Arvat dözün getirəcək. Kişi de ki bayramlığın beliğin üstünde hesablayacak. Bir bayram insafən biraz fərq elidir. Ehsas edirəm, hər il millet nisbət bəzi zatlara zehni açıqlanır. Yəni agah olur. Mesela xurafatlardan qəbilən məsələn 10 nəfərdən 5 nəfər agah idi, zeyn açıq idi. İndi olub mənim nəzərimdə 8 nəfər. Hələ yenə də 2-3 nəfər qalır, amma olsun. Da fikir eləmirəm indi. Şahid de ola. Məsələn, sikkələr gətirələ qoyala iltihablı olanda qablaman dibinə, qazın üstündə qızardalar. Niyə bu işi görürsəm? Bütün illi qərardır pul geyin bizim evdə. Müşkülümüz budur ki 24 saatı fəqət pula fikirləşirik. Bəli, həllalı tamamı müşküllər puldur. Sən bunda şəkkimiz yoxdur. Pulundan zaman ala bilərsən, pulundan yaşam ala bilərsən, pulundan izafət ömür eləyə bilərsən, bunların hamısı var. Bir daha mən buradan tərbizə duram gələm, maşınla gələm 30 saat, hava peymanla gələm 2 saat, 3 saat. Bəs pulundan zaman ala bilirsən, bunlar okey, bilir, hamımız bilirik bunlar. Tərəf mərzdir, İranda döyütür yoxdur, Amerika gəl gödə gədə pul yoxdur. Bəs pul çox satda dönəmlidir, mən deyirəm ki, mən onlardan dəyərəm deyəm. Kasıblığıza qane olun, yoxdur da, pul hamıya niyazdır və gərək olur. O işimiz yox, bu yerində. Amma bir belə pula fikirləşmək qələtdir. Məncə. Mənim nəzərimə. İl başında fəqət pula fikirləşirik. Fəqət pula fikirləşirik. Və əlbəttə günah bizdə də hələ beynimizə soxublar bizim. İranda bir xüsus. Kulli dünya ki bunu sənə deyir. İşlə pul qazan, çox işlə pul qazan. Nə qədər, yəni kulli bizə də İranda da bir xüsus. Bizi öyrədiblər. Nə qədər çox işləsən, qərarda çox qazanırsan. Amma ocaq izət yoxdur. O kişverdi olar, o məmləkətdə olar bu hərəkət ki, təvərrümin yoxdur orada. İranda tərəf 5 milyon aylıq alır. Bir dənə 50 milyonluq bizə də niyazı var. Deyir qoca, do shift işləyim, se shift işləyim. Ayda 15 milyon alın 5 milyon yeyinə. 15 milyona alır. Amma o hal ki 15 milyonluqda, 15 milyon iki əlinə gəlib, o hal ki o ləhzə var idi. 3 shift işləyib açılıb. Ya 5 milyon alırdı adam kimi 6-7 saat işləyirdi. Hansı yaxçıdır sənin nəzərin? O iki pula niyazı var deyəcək o 3 shift. Bəli, o pulla nə edə biləcəksən? Yığıb 50 milyonluq ver məsəl ala. 2 ay, 3 ay neçə shift işləyəcək? 50 milyon yığacaq. Gedəcək o söylədiyi zədə ki 50 milyonu mıxlamışdı. Ona alıq olub 75 milyon. Fəqət çox işləmə alan qərar da pul qazanasın. Ötür. İşə görə çünki danışırıq bir cıq qılı deyib. Nəsihət zat dəyərəm. Məhz o həddə dəyərəm nəsihət alıq. Mənim özüm gəl nəsihət eləyəlim. Oradan ki başarısız mən öz təcrübəmdir. Bunu mənə çox deyirdilər. Qanmırdım. Oradan ki başarısız heç kəsin min tümən, iki min tümən eləməyin. Öz min tümənizi 1500 eləyin. Öz min tümənizi 1200 tümən eləyin. Mən ömrümün yarısını ona bunu işləmişəm.
Ayda 120 bin, 200 bin aylık alam. Tarafım mesela 1000 tümel eliyem, 2000 tümel eliyem. Filan eliyem da. Bile kare bu işi görürük da. Ayrı adama padişahlık eğilir. Camiye sihir konamına padişah oldu. Ha, şu özüme padişah oldu. Ben bilmirəm ne cür. Ben karar da diyem. Yani sen deyirəm bazıları deyir. Xob, ağa, sen deysen işleme onamına gecede özün işle. Ne iş başlayayım? Ben sana desem seni bədbəxt eləmişəm. Söhbət burada. Hamını cəzat edir, filanı deyə ki, nə iş görəm. Bax, özün fikirləş, özün də canlıyıva görə, dövrəvə görə, dostluğa görə, ittilatıva görə, hünərivə görə get bir iş başla. Şahat az qazanırsan əvvəldə, amma qazanacaqsan. Mən, bu böyle bəhs açım da, kullan, bəhs getdi ayrı yeri. Mən Türkiyə gələndən, hər adama burada təbliğ vurdu, milç təbliğ. Yəni 15 min TL bundan aldım, 20 min ondan aldım, 30 min ondan aldım. Hamısına təbliğ vurdum. Əslə pul olar qazandı. Təbii de abi, təbliğatın təbii işi budur. Əsli pul olarak kazandı, mənə qaldığı məsələ bu pullar idi. Sonra elə bir yaz soğuşdu, çünkü tez başlamağa da alaqam yoxdu, gəl bir yaz sabadım olu zəminədə, bankı alaqam yoxdu, bəli xoğub çarəmiz yoxdu, hətta gül özüm işləyirəm. İndi mən ev zəminəsində özüm işləyirəm. Heç instada zatda da deməmişəm, nə təbliğ eləmişəm, nə burada, sizə deyirəm burada şumara var, mənə pəyəm verir, mən özüm burada tapıram, işimi də görürəm. Bəli xoğub açıldım daha bu işi görəm, az neçə aylar kazanmadım. Şunu da təbliği tərəfə vırmıram ben milçə, kazanmıram da təbiyyətən. Neçə ay çatın, neçə ayın, bəli biləxərə o işi yerinə qoya bildim. Nə də çatın işi yerinə qoya bildim. Bir tane o kirayını ev satdım, az açıldım, o sonra təriflərim. Biləxərə. İndi özüm özüm hətta bu işi görürəm, dostların köməkliği ilə, amma biləxərə özüm özüm işləyirəm. Nə mənə mən dedim odur, nə cür istəsəm gedəcəm qabağa. Budur, siz de öz hitazda görən, nə iş görə biləcəksən, o işi gör. YouTube istəyən kanal açarsan, YouTube kanalı. Mən bir gün inşallah vaxt olsa YouTube'a görə oturup danışacağım. YouTube'un tüm sifta, yüzün, hər zadını bilirəm. Neyin əməlisiniz, siz bir xüsus, nə cür pul çıxardasan hamısın. Vəli, əlan demirəm, çünkü özüm YouTube'un mələ taz istəyi qalxa, çoxlar deyilə tərəf özü qalxmayıb ki, biz anımız iş verir. Vəli, bankı istəyən müftə deyəm, mən pulca dalmaram bu cür zadları. Vəli, fürsət olsa, hətmən bir daha video ixtisası cür yazam, şahsən gəlin. Nə cür olmalıdır, başarırsan, başarmırsan, gir YouTube'a və sən pulu çıxat vəxtində. Bu cür, özün özü işlə. Ayrı adam 1000 tümən, 2000 tümən eləmir. Ha, hələ, ötür, bu bəhsilərdən çıxaq eşiyə. İl başı biz hep dualar olar. Eləllə. A, dua düz eləyin. Tərəf deyil, inşallah sənə görüm, məsələn, pul çürüyəsən. Ağa, mən zindəcanlarında pul çürəmişəm. Dualağı tutub, okey. Amma öz pulumu çürəməmişəm, amma mən salı, fikir eləm. 90-cı il idi, ya 89 idi, ya 90, ya 91, bu 3 dairdən biri idi, dəqiq yadımdadır. Tağlarda işlərdim. Gedərdik ora, 4-5 dağ uşağı, sivillər, şiiri, taza çıxıb, kravat filan cırıqqa. Məsələn, o günkü toy var o tağlarda, biz səhərdən gedərdik ora, səhər 10-11-dən gedərdik ora, sil, süpür, təmizlə, teyçə, salat cürrə, meyvələr təmizlə, mizi döşə, filan elə, müdiriyyət elə. Nəfərə də bir daha bir isim vardı əlimizdə Süleymanı faz tutmuşdur. Eləmizdən geyirik cəngi ay əsatı idi. Bir isim də vuracaqla deyəcəklə yer alma cəhəti məsələn. Nə dibi budur da. O tağlarda kişilirdi. Mən bu cür oturmuşam qarnım sallanıb. Arıqam amma bir cıqqılı qarnım var. O tağlarda Allah şahiddi. 50 min tümən pul alardım. 50 min tümən gününə. Yəni səhər ondan gedərdik gecə saat 2-yəcən. Sonra mərasim ilə axşam üstündən başda onlar çıxa qoya gedə. Biz 2-yəcən orada yıxda təmizləyirik. 50 min tümən gününə pul alardı, o da yalvara yalvara, ver da de pulumuz. Gəl, məsələn, işləyirik, yalvaraq da gəl, bizim 50 min tümənimizi ver. Hələ, hətta əqəl 50 min 50 min idi. 50 min 50 min idi, 50 min eləyə bilərdim, abi, 5S taksi tutan. 5 nəfərə gedən supermarketdən və sağ alalım. Bu işlər olurdu, hələ, indi olmur, indi 50 min tümən, heç benzin, sigar da alamışsan. Gödərdik, tərtəmizlə, süpür filan. Amma mənə nə mənəsə bulanın cəzab idi? Alan cəzab ki, hələ, o ləhsə təbiətən cəzab ki, hələ. Təcrübələri iki qazanır adam oldu. Mən orada millətin ki təri tökülüb yeri oynayandan sonra atayı vurmuşam. Dava düşüb, nəm damadın familiyin kişisi gətirib sağa soxub, nəm arvadın familiyin filanın götünə, nəm orada qan düşüb, qan teyi vurmuşuq. Toydu da hərzad olar, ən vaxsamı xanıvadələr gəlir otaqlara. Gündə bir model xanıva pullusu gəlir, kasıbı gəlir qıstla. Oranın pulun qıst eləyib, qısta bölüb, o gəlir, filan gəlir. Min tümənliklər, travelləri iki atırdılanı tey vırmışam. Tərəf içib qusubu tey vırmışam. Tərəf o qəd vəzi xoş idi. O qəd dolar səpəliyirdilər dəstəsiylə. Bizim vırdılar ki, neçə də o quru teylərdən gətirin, qoymayın bu dolarla geçsin mizlərin altına millət məsələn götürsün.
4-5 daha dostuna dolar teyir verir. Dəyəri olasın mı fikirləşim ki, mən pul çürüyür ama. Ama mənim de 50 bin mənimdir. Kullu neçə 100 bin dolar iş dökülmüş deyir hamısı. 50 dolarlıq, 100 dolarlıq. Ya azı 20 dolarlıq. Lazım dua lazım düz dua eləyin. Qon yeyinə düşsün. Demeyin inşallah pul çürüyəsən. İnşallah öz pulu çürüyəsən. Ağın pulun çürüyür. 50 bin gecə pul alacaq. Da ya biz istəsəydik vəzimiz xoşala məsələn plan yazımız vardı. Mən üzərlik yandırardım. Görərdim damat gəlir. Qapıda tez xeftələrdim. Əməl əncam şirədə qoyardım. Gəldim tərrə. Tərrə bir 5 min 10 min tümən filan verman. O da tərrə də alardım. O da gedərdim günə dalı uşaqlarla təqsim elərdim. Nəhayətən də gecə o 2 səbət 3 səbət meyvə qalardı. Ola istərdi qaparaq. Əgər iş sahibimiz ki milyarder idi amma ac adam idi. Yəni tərəfin kullu darayısı fəqət pul idi. Heç zadı yox idi. O aparmasaydı biz götürüb aparardıq. Yadımdadır Tehran sərdə. Tehran'da ya parkıda oturardıq, gecə bölüşərdik. Mən Məkkə, portağallar, sən xiyarlan, sən filan, sən almalar mənim. Bizə bölüşərdik. Sonra gedərdik evə, səhərəcən fəqət muzik səsi qulağımız deyildi də tağlarda tıs tıs. Başımız ağrıyır. Amma qəşəngdir. Sən bunlar təcrübələrdir ki, olubdur. Mən görmüşəm xanivadələr, o nəcür olur, bu nəcür olur. Xülasə belə. Bil indi bayramda bir seri kodlar verirəm biləcək. Qonaq gələcək. Qonaq gəldi, oturmaq həman. İqtisaddan danışaq. Pulsuzluqdan danışaq. Ay İran bir şərait. Ay bilin bu bayramlıq verməyəcək. Ya 50 min nəhayətən bayramlıq verəcəksən da tərəfin uşağına. Hələ intizar da var. Sabah dolar gələ, ola gələ mənim məsələn uşağım 50 min verir. Elən məsələn Ligi Qəhrəmanı Avropa adı. Məsələn Rəft Bərgəşt. Yek açdım nəhayət, yek şunu zəmnayı ta fina. Görüşlər filanlar hamısı qəşəngdir bayramda. Amma o vaxtdan ki təbdil oldu hər zaman pula. Gəbədə yenə qəşəngdir. Bir zaman tərəf bayramlıq verirdi. 5 min bayramlıq verirdi. O 5 minə mən gedərdim məsələn 2 da çips alardım, bir bəstən alardım. Bir dəmpay alardım məsələn o zaman filan. İndi xob yazıq neyləsin? İqtisad o qədər məsmumdur, o qədər xarabdır bizim məmləkətin iqtisadı. Hər neyinisən qusur. Bizim iqtisad da dərhalı qusmaqdır. Hər neyin illə atılla mədəsinə cürlənə bu qusur. Sən indi gəlib 10 milyon da verəsən bir daha bayramlıq birinə sövünməyəcək. Yəni söyünsə də o ləhzəlikdir. Onun dəqiqə sonra gəlib bizad alacaq, şöyləcək uzadı 2-2 milyon idi, olub 50 milyon. Yəni bu bayramlıqda, bu seri insafən şərab biraz çətindir, biraz geçinək. Nən filanın getdi evinə. Püstəsi yox idi acilində. Püstə 1 milyon xurda olub. Deyirəm, şərait o qədər xarab və məsbundur ki, adam ki pulludur. Pulu yap çox alırsın, sərmayat çox alıb da, hər zaman təvərrümdür, bağlar. O adam idi ki, xub, ələ öz cübünə də yetişmir, zoran gücdən istəyib bir pulu çıxardı. O da da royalana da fikirləşən bir. Zindəcanlığı biləsin, olur roya. Girib evinə, püstəsi yoxdur, filanı yoxdur. İnəm, eyva yaxcalı nə bəlacaydı, eyva gördün evlərinə kəsif idi filan. Bu söz bazlıqla, bir xüsus bizlərin qanında bir yaz var bu söz bazlıqla. Bunları qoyaq qırağa, atın bir izad dər. Bil bayram ilə hədəf bu olsun ki, döyürə həm oturaq, diyaq, külaq, həmişə buzu qalmayacaq ki, biləxərə bizim də küsəmizdə bir toy olacaq. Sansur şöyə deyil. Sən niyə sansur eləyəm? İnşallah hamımızın götümüzdə bir gün toy olsun. Həli sən Allah da, bil hamımız hər bütün şəraiti bilirik. Həm İran şəraitin, həm bu millətin bu etirazın şəraitin, hər zadı bilirik. Da bayramda ki, 31 bizin yanında oturub buna görə danışmayın. Da oturup buna göre, ha bunlar filandı, o onlar filandı. Bunlar geçer diyor, o bunlar pis diyor, onlar filan. Ötür, dadaş, bayram bir bahane de geçer bir dünyamıza. Yiyak, diyak, içak, külak. Hala şahat çoklandı ki, yemişmek de yok. Da, diyak, külak. El çeçim gaziyelerden. Əmmələrimizin əri de, xalalarımızın əri de. Bunlar da duzsuz doşlan amadı. Aslında ki, sabahtan qonaqlıqlar başlayacak. Köyün ay yerde değil. Məsələn, 4 saat geçib il təvil olmaqdan. Ha, mən geçen elden çay içməmişəm. Mənə bir çay gətirin. Ha ha ha. Çox duzlusan. Sizin nəsliniz də qutulmur bax. Nə mənə çəkirik, sizdən çəkirik. Amma bəziləri istəmirlər gül elə. Mən bir dənə story qoyuram, görürəm tərəf dairə içib. Daşda halımız yoxdur gülə. Sən ki pul vermisən, quş almısan, netə də bəstə ver, pul almısan, o istoriya baxmısan, niyə onu yazırsan? Məsələn. Bilirəm, ha, kulli şəraiti dərk edirəm. Daş, biz də ayrı məmləkətdən çıxıb gəlməmişik. Biz də İranda böyümüşük. Biz də o zırhlı küsələrdə böyümüşük da, o məhəllələrdə, onun başına böyük görür, onun əlim onun cibindədir, onun gözü onun gözündədir filan da. Hamısını görmüşük biz də. Velincə uşağı dəyərim ki. Hər zadı görmüşük, dərk eləmişik. Dünən nəmə şeyə baxırdım, bu Bəradaran Leylan filminə ki, vaqəən pişnad edirəm, kulli bütün millət İran buna baxa bax, heç türk farsı yoxdur, hamısı. Sonunda hamımız o məmləkətdə böyümüşük, hər zadımız bir-birini oxşayır da. Nəhvi mədrəsələrimiz bir modeldir maşınlar, bir modeldir rəftarlar. Fərhəngilər göz fərqlidir. Daha məsələn şumallı o cürdür, tüyük bu cürdür, fas bu cürdür. Bəli, dərkul hamısı birdir. Çünki bir yerdə bir model yaşa, bir model böyümüşük.
Ona görə hətfən bu filmə baxın olay ki, əlbəttə mütəəssifanə bu film yəni bir qol özləri low rəftədir, da ekrana zaten çıxmayıb, çıxıb gəlib. Bəli də sahibi xoda əsər sahibi ustayı heç zat demir. Ya da qutulub da baxın, nə mənə deyəcəm. Amma oracan da ki var, aya bir linki filanı qoyulacaq, köməklik eləyin bu filmə görə, hətmən o işi də görə bildik. Mən axtardım, heç linki tapamadım ki, məsələn bu filmə baxmışam, haqqı paxşım verəmədə, hər nə mənə hünərdir də. Amma tərəf özü heç mənə söhbət eləmədi, narahat idi də, deyir də gedib də. Bəli, o qəb bu film gözəldir. Qərar da halı o yaxçı eləyə. Ha, qərardır, sənə belə eləyə. Dadaş, haradasan? Bax mənə. Bax indi özündə canlığın şəraitini. Çünkü neyi niyə cağındır? Sara nə mənədir? Bəxsus bu film dədənənələrimizədir. Çox dər. Onlara görsədir ki, sən bir dana xodxahlığı bilan, könazlığı bilan neyi niyə bilərsən bir dana uşağına ayındasın? Bu film hər zadı deyir bilə və İran alan şəraiti, dədənənələrin bu update olmamaq rəftarları çox gözəldir. Yəni, bütün İranlılar bu filmə bir şey baxaq, bizim məmləkət deyə bilirəm, iki pillə piş rəftarlara lazım. Fərhəng və rəftar bax, uşaq. Bu da bizim bayramımız. Dostlar, çoxla alan bu şəraitdə deyirlər, içirlər, gülürlər, döyürür, həmdələ filan. Mən deyilir, burada sizinləm. Çox tərzih verirəm. Burada sizinlə oturub bu cür danışam. Tanın ki, duran bir yerə qonaq gedirəm. Yəni, mən alan vağa söylürəm ki, bilir, bu da durbin qoymuşam və sizinlə danışıram ilə bu həddə. Hala güləşdiyim bir günləm çox güldürmədim. Çünki gülməli bir izət yoxdur. Bayrama görə komedi istəyəm, danışam, tikrar olacaq. Nə mənə var, qəbdən söhbətini eləmişik. El fəqət istəyirdiyimizi danışam. Fikir edəyim, məsələn, bayramdır, mən qonaq gəlmişəm sizə, ya siz gəlmişsiniz, bu cür danışırıq. Hədəf bu idi, ayrı bir izət dərdi. Bu ki, sizinlə burada danışıram, mənə çox ləzzət bəxşdi. Mənə çox hal verir. Tanı ki, duran bir yerə gedəm, qonaq filan. İnşallah ki, bu ildə sizə qəşəy il olsun. 40-50 ildə bu sözü deyirik ki, inşallah bu il qəşəy olacaq. Da bir rəsmi adət, inşallah iliniz qəşəy olsun. Və günə də bir unvan kisik gərək bir sözü ki, deyirəm, oradan ki, başarısız özünüzü işləyin. Gedin bir yolu itab. Bizim böyük müşkülümüz budur ki, hamı istəyir o işi görə. Mən özüm də o iştibahları görmüşəm. Filanı, məsələn, dəs vuruşluq eləyib, qəşək qazanıb, qo mən də gedim. Mən də getmişəm, olmayıb. Süfrəxana vurdu, mən də süfrəxana vurdum. O filan vurdu, mən də bu işləri. O gördüm, ha, sən özün özündə canlı bir təsvim tuta bilərsən, öz baxışı ilə, öz işi ilə. Şəhəl, sən bir işi görəsən özündə canlığında, heç bəni bəşərin fikrinə gəlməyib əsən bu iş. Ona görə. Öz işində ol, gör nə iş görə bilərsən, oradan pul çıxarırsan. Qərardı da hər zat rutin ola. Yəni, çünki camiədə var ki, fəqət bu 10 dana şuğlu var, buradan pul çıxar ayrı yerdə, 1000 dana yol var. Vəli, öz baxışı var görə, özündə canlı var görə. Bir də qərardı, məsələn, ayrı adamın işinə baxası, deyəsiz, o işi mən də istəyirəm, görəm. Hətta əvvəl o işi təcrübə qazanın ki, zərər bunlar da bəhəs bir təcrübədir, deyirəm, kötən yemiş. İndi, məsələn, mən girişmişəm, milk işinə satıram ona buna filan. 3 ildir buradayım. 3 il qabaq eləyə bilərdim bu işi görəm. Çünki fikir eləyidim, öyrəşmişəm. Hələ yavaş-yavaş qazan, təcrübə. Sonra o piyada ilə inşallah hər işi görürsən ki, heç kəsə də rəbdi yoxdur, heç mənə də rəbdi yoxdur. Qəşəy olub taza ildə. Uzadı ki, istəyirsən, yetişəsən. Və heç vaxt da namid olmayın. Beyxuzuz olaraq İranda yaşayırlar. Sən təlaşı eləmirsən. Gicdəyirik ki, evdə oturmamısan ki, baxasan duvara. İşi görmürsən, olmayıb. İşləmirsən, olmayıb. 3 shift, olmayıb. Ajanslı işlər, gecə-gecə müəllimlik elə, gecə olmur. Səndə müşkül yoxdur. Camə kullə, məsbumdur, qusur və o qusanda bizim də halımız qarışır. Siz də ona fikirləşməyin ki, ey vay, mən niyə hər nə inirəm olmur, mən bədşansam, mən filanam, mən bəxtim gərədi, yoxdur. Yox. Camə feylən bu cür deyil, məmləkət bu cür deyil, ta cürrən mincəndə şərait budur. Hey də demə, niyə filanin pulu var? Onun var. Sənin yoxdur. Filanin var, mənim yoxdur. Hərə bir model. Bəli, sənin də növbətin olacaq. Təbiət bir də avıracaq təpiklə götündən. Uçasan göyə. Onda inşallah onlardan olmayacaq ki, Allah'a bəndəlik eləmirlər. Dostlarınızdan saymırlar. 2000 tüvən pul yetişib əllərini. Cansız, sizi böyük Allah'a tapışıram, güzəşt edin. Biz çox danışdıq bu günlərimə, çox da gülməli bəhslərdir. Fəqət istəyirəm, sırfən danışam. Tazilizdə mübarək olsun. Doğuşan elədir. Yökə kü yiyəcək. Cansız. Hamımızı öpürəm.